Mənim başıma müsibətlər gəldi, o müsibətlər əgər gündüzün başına gəlseydi, dönüb gec olardı. Müsibətin böyüklüyün göstərir, təbiətdə o qədər çaşqınlıq olur, nizamda nəsə qarışıqlıq olur, ondan sonra öz mədarında hərəkət eləmir. Gəlir bir formada tutulur gün ki, məsələn, zülmət gecənin qaranlığından da qaranlıq olur. Heç yanındakını görmürsən. Biz bilirik ki, məsumların kəlamı ilahi kəlamdır da. Allah tərəfindən onlara çox söz deyilir, ilham olur. Xanım Zəhra Salamünaleyha da onun kimi. Haqqı tanıtdırmaqdan ötəri, insanlara haqqı müəyyən eləməkdən ötürü. Hər bir vasitələrdən də istifadə edib bu ailə. Hər bir vasitələrdən. Və tək zamanı da düşünməyiblər. Düşünüblər qiyamətə qədər baş verəcəkləri, olacaqları, gələcəkləri. Bir var sən gedəndə, məsələn, velosipedin təkəri çıxa. Yaxşı, nə olacaq? Neçə nəfər yıxılacaq? Bir nəfər. Velosipeddə bir nəfərdir zaten. Bəli. Neçə nəfərə nə olacaq? Bir nəfərə. Özdə velosiped təkəri çıxan kimi aşatsan da uzaqlaşı dizin sıyrılacaq. Samaliyotda bir hadisə baş versə. Fəlakət. 600 nəfəri birdən öldürür. Bəli. Yaxşı, ona görə bəzi işlər var, əslən onun maddi aləmdə baş verməyi mümkündür. Ta maddi aləm ona dözə bilə. Bəli. Amma fərzlə deyirik. Bəli. Birdən bu işlərdən biri bu dünyanın düzənində baş versəydi, gün tutulur 2 saatdan sonra, 1 saatdan sonra, 15 dəqiqədən sonra açılır. Bəli. Dünyanın günü batardı.